2000 il bundan əvvəl qanqalın adı qədim Romanın tibbi elmi əsərlərində çəkilirdi. Bitki qaraciyər xəstəliklərində istifadə olunurdu. Uzaq keçmişdə qanqalı Avropa həkimləri də qaraciyər xəstəlikləri zamanı istifadə edirdilər. 20-ci əsrdə qanqalın qaraciyərə olan xeyirli təsiri Münxen, Almaniya Farmasevtik İnstitutunda təsdiq olunub. Qanqal dünya farmasevtik sənayesində qaraciyərin fəaliyyətini yaxşılaşdıran müxtəlif dərman preparatlarının tərkibinə daxil edilir. Belə dərmanlar qaraciyər, öd kisəsi xəstəlikləri və pozulmaları zamanı təyin olunur. Xalq təbabətində qanqal çox geniş istifadə olunur. Bu bitki ürək, oynaqlar xəstəlikləri, ateroskleroz, hepatit, öd daşı xəstəliyi, xolesistit, kolit, babasil, mədə xorası, dəri xəstəlikləri, ginekoloji xəstəliklər, otit, düz bağırsaq çatları zamanı müalicəvi vasitə kimi istifadə olunub. Qanqaldan dəmləmə, yağ, müalicəvi toz hazırlayırlar. Qanqalın ən xeyirli hissəsi onun toxumlarıdır. Yuxarıda qeyd etdiyimiz kimi, qanqal qaraciyər xəstəlikləri zamanı xüsusilə xeyirlidir. Qanqalın toxumları yığılır, toz halına salınır qəhvə üyüdən maşında və hər gün 3-4 dəfə bir çay qaşığı olmaqla yeməkdən 20-30 dəqiqə əvvəl qəbul olunur. Müalicə kursu 1 ay, sonra 1 ay fasilə və təkrar 1 ay qəbul edirlər. Qanqaldan dəmləmə hazırlamaq üçün 1 çay qaşığı qanqal toxumu və ya 1 xörək qaşığı yarpaqlar və güllər 1 stəkan qaynar suda 20 dəqiqə ərzində dəmlənilir. Süzülür və yarım stəkan olmaqla gündə 2 dəfə nahardan və axşam yatmazdan əvvəl qəbul edilir. Belə dəmləmə aterosklerozla mübarizə etməyə kömək edir. Mədə-bağırsaq xəstəlikləri, ginekoloji xəstəliklər zamanı istifadə olunur. Belə dəmləmə həmçinin qaraciyəri yaxşı təmizləyir, öddə durğunluq aradan qaldırır. Qanqal dəmləməsi həmçinin müxtəlif dəri xəstəlikləri, psoriaz, eksema və zamanı istifadə olunur. Civzələr və sızanaqlardan azad olunmağa kömək edir. Babasildən əziyyət çəkən insanlar qanqal dəmləməsi ilə islatmalar istifadə edə bilərlər. Tənzif qanqal dəmləməsində isladılır və babasil düyünləri üzərinə qoyulur. Qanqalda müalicəvi yağ hazırlanır. Bu yağ yüksək yara sağaldan xüsusiyyətlərə malikdir. Dəridə müxtəlif yaralar, yanıqlar, düz bağırsaq çatları zamanı istifadə olunur.